ne oldu sənə? Ala özüvə gəl. Hayda, dedim hələ çəkmə daha bu zəhrimarı. Sən nə mazgımı xarab edirsən, ə? Tez həkimə zəng elə, ürəyim dayanır. Ölürəm. Gözlə bu dəqiqə yığıram, gözlə. Alo, təcili tibbi yardım, buyurun, eşitirik. Həkim kontrolüm yoxdur, ayağımın altında diyorum, bu növrəyə zəng eləyin, ödəm var. Məni çıxar çölə, yüzüçə zəng elə, ona denəm belə, ölürəm ayetim. Nəşəni eşdim, damarımı deşdim, yerə doza düşdüm, ölürəm ayetim. Tutmuyor setim, ölürəm ayetim. Danışa bilmirəm, gülürəm ayetim. Ekskluziv olaraq Asayt üçün. Görünür özün şən, tirez bir sənsən. Allah haqqımən, ölürəm ayetim. Çəkməz idim kaş, gözdən axır yaş. Gizəllənir baş, ölürəm ayetim. Tutmuyor setim, ölürəm ayetim. Danışa bilmirəm, gülürəm ayetim. Ekskluziv olaraq sizlər üçün Kamran Production təqdim edir. Tez köməyimə çat, başını biraz qat. Zarafat, zarafat, ölürəm ayetim. Al məndən götür, hal oldu bir tür. Başını özün sür, ölürəm ayetim. Tutmuyor setim, ölürəm ayetim. Danışa bilmirəm, gülürəm ayetim. Rumlukta asayt üçün. Kazbek'e girişip